Bu hakimiyyətin qorxusu kimi qiymətləndirirəm. Təbii ki, hakimiyyət göstərmək istəyir ki, biz boş durmuruq. Kür çayının dönüb tərsinə axdığına inanıram, amma müxalifətin mahid namizədlə çıxış edənə heç gün inanmaram. 2013 seçkiləri, yəni 2013-ün seçkiləri 2008-in seçkiləri olmayacaq, təbii ki. Dünyada baş verən proseslər Azərbaycandan da keçməyəcək. Azərbaycan hakimiyyəti hər zaman bu sözü ağzında saxlayır ki, xaricdən maliyyə. Amma onlara sual verəndə ki, bax o xarici mənbələr dediyiniz nədir? Deyirlər xarici mənbələr. Konkret olaraq fakt gətirmirlər. Ona görə bu bayağı ifadədir, bayağı ifadədir. Mən belə hesab edirəm ki, bu bayağı ifadədir. Bu hakimiyyətin qorxusu kimi qiymətləndirirəm. Təbii ki, hakimiyyət göstərmək istəyir ki, biz boş durmuruq. Yəni siz hansısa sivil addımları atsanız, biz onun qarşısını almaq iqtidarındayıq. Üzr istəyirəm. Ancaq bu kimi tədbirlər heç də bizi yolumuzdan çəkindirə bilməz. Əksinə, yayın nə qədər sıxsan bir o qədər əks effekt verir. İnsanlar hər şeyi artıq bilirlər, informasiya əsidir, görürlər, götürürlər. Yəni insanlardan heç nə gizlətmək qeyri-mümkün hala gəlib indiki halda. Bunun görə də hakimiyyət də təbii ki, öz hakimiyyətini saxlamaq üçün, öz kürsünü qorumaq üçün, ölkədə onların öz dilinə dırnaqara sabitliyi qorumaq üçün özlərinə uyğun, öz təfəkkür, mağara təfəkkürlərinə uyğun addımlar atmaq məcburiyyətindədirlər. Xüsusilə son 2 il ərzində dünyada baş verən prosesləri təhlil etdik. Biz görərik ki, internet medianın, xüsusilə sosial şəbəkələrin insanların ictimai siyasi həyatda aktivləşməsində xüsusi önəmi və rolu artmaqdadır və artıq da biz buna Ərəb inqilablarına misal göstərə bilərik. Yəni ölkələrdə dəyişikliklər oldu. Son zamanlar ümumiyyətlə ölkə həyatında önəmli hadisələr baş verdi. Bilirsiniz, əvvəllər hər hansı bir aksiya, miting və yaxud da tədbir daha çox təşkilatlar tərəfindən həyat keçirilir, təşkilatlanmış formada hazırlanır. Ancaq son baş verən hadisələr göstərdi ki, aksiyalar göstərdi ki, artıq hər bir aksiya spontan baş verə bilir. Yəni təşkilatlanmamış baş verə bilər. Azərbaycan hakimiyyəti hər zaman bu sözü ağzında saxlayır ki, xaricdən maliyyə. Amma onlara sual verəndə ki, bax o xarici mənbələr dediyiniz nədir? Deyirlər xarici mənbələr. Konkret olaraq fakt gətirmirlər. Ona görə bu bayağı ifadədir, bayağı ifadədir. Mən belə hesab edirəm ki, bu bayağı ifadədir. İnsanların gözünü qorxutmaq üçün. Ya bu Azərbaycan hakimiyyətinin başında duran adamlar vətənpərvər olublar. İnsanlara demək istəyirlər ki, aksiyalarda, ortada öz haqlarını tələb edən insanlar xarici və maliyyələşirlər, hansısa bir quruma xidmətlər. Bunlar boş və cəfəngiyat bir şeylərdir. Ola bilər ki, internetin, bu texnologiyanın qarşısını heç bir vəsilə, heç bir cüzdə almaq qeyri-mümkün. Ona görə də onlar, belə deyək də, öz təfəkkürlərinlə yozmağa çalışırlar. Amma mən orada heç bir məntiq görmürəm. Yəni, boş-boş danışırlar. Şimdi bilirsiniz, 4 dostumuzu Nizahçı, Nidam, Nizman dostları şərləyərək həbs edirlər. Bunlar düşünürlər ki, gənclərin başını qata biləcəklər. Amma bu süslük bir müddət davam edə bilər. Çox uzun keçə bilməz. Qarşısına seçki gəlir. Bilirsiniz, seçki dövründə vəziyyət daha çətin olacaq. Mən heç də düşünmürəm ki, proseslər hakimiyyəti xeyirləyir. Mən düşünürəm ki, indi hazırda baş verən proseslər və gələcəkdə baş verəcək istənilən proses cəmiyyətin xeyrinə olaraq davam edir. İndiyənə qədər bir neçə namizəd prezident seçkilərində iştirak edəcəyini rəsmən təsdiqləyib, açıqlayıb. Hələ ki, bu namizədlər arasında şəxsən mənim dəstəkləyəcəyim bir namizəd yox. Valla, mən çox istərdim ki, ümumiyyətlə, cəmiyyətdən də gələn sifariş olub, dəfələrlə olub bu ki, müxalifət birləşsin, vahid namizəd ortalığa çıxarsınlar. Amma indən sonra o məsələ qeyri-mümkün görünür. Yəni, indiyənə qədər o proses baş verməyibsə, indən sonrası da alınması qeyri-mümkündür. Mənə görə şəxsən Kür çayının dönüb tərsinə axdığına inanıram, amma müxalifətin vahid namizədlə çıxış edənəyə heç gün inanmaram. 2013-də çox şey ola bilər, amma biz cəmiyyət olaraq, təşkilatlar olaraq, aktiv kəsim olaraq istənilən an baş verə biləcək prosesə hazır olmalıyıq. Mən açığı beynəlxalq təşkilatların bu məsələlərdə biraz seyirci mövqeyə qalmasını qınayıram. Maraqlı proseslər baş verir. Yəni, insan bayaq dediyiniz kimi insan haqları kobud şəkildə taxtalanır. Polis artıq rezin güllələrdən, su şırnaqlarından öz dinc əliyalın vətəndaşlarına qarşı amansızcasına bunlardan vasitələrdən istifadə edir. Amma özünü, belə deyim, qərb dəyərlərinin çarçısı kimi göstərən təşkilatlar isə hələlik susurlar. Mən deməzdim, onlar tam susacaqlar. Amma görünən budur ki, indiki mərhələdə mən onların fəaliyyətini qınayıram. Çünki baş verən proseslər axı insan haqları məsələsi tək Azərbaycanın məsələsidir. Bu, ümumbəşəri bir dəyərdir. Hansı ki, biz qərbin
qərb dəyərləri, yəni Amerika Birləşmiş Ştatları və Avropa dəyərlərini daha çox ölkəmizdə yaymaqla məşğul olub. İstəyirik burada da o sistemi quraq, insanlarımız firavan və azad yaşasınlar. Təbii ki, onlar səslərini çıxarmalılar. Heç də mən onlara haqq qazandırmam, yəni seyirci və suskun münasibət bəsləməklə baş verənlərə qarşı. Hələlik apellyasiya məhkəmələrinə müraciətlər davam edir. Həbs olunan dostlarımız tərəfindən onların məhkəmələri. Bu gün də elə mən oradan Məmməd Əzmovun məhkəməsinin apellyasiya məhkəməsindən çıxıb gəldim. Hələlik qərar məlum deyil. Hələlik heç bir şey yoxdur ortada. Amma təbii ki, biz seyirci mövqedə qalmayacaq. Çünki deyir, sənin başına gələn salaq mənim başıma ötələ bilər. Bu prinsip siyasətdə hər zaman keçərlidir. Ona görə də biz seyirci qalmaq niyyətində deyirik. Bununla bağlı hər hansısa bir aksiyalar mı, yəni onların müdafiəsinin təşkil olması ilə bağlı səssiz durmaq niyyətində deyilik. Amma bir şey deyim ki, artıq bir neçə beynəlxalq təşkilat, Human Rights Watch və Amnesty International təşkilatı həbs olunmuş şəhərlərin həbs olunan dostlarımızla bağlı artıq bəyanat yayıblar. Onlar birbaşa olaraq onları vicdan məhbusu hesab ediblər. İsmaildə baş verənlər spontan hadisələrdir. Bu artıq xalqın, regionlarda olan xalqın da mövcud vəziyyətlə barışmadığını göstərir. Amma yəni bəli, bayaq dediyiniz kimi ki, yəni onlar birbaşa olaraq dövlət başçısının istefasına səslənmirdilər yerli icra hakimi. Hələlik görünür, yerli regionlarda olan insanlar daha çox yerli səviyyədə insanların istefasını tələb etmək gücünə malikdirlər və buna nail olurlar. Bunun özü də yaxşı bir presidentdir. Dəstəkləyirəm. Necə deyirlər, dama-dama görürlər, amma bu heç də bu demək deyil ki, o əhali İlham Əliyevin siyasətinin birbaşa olaraq dəsi əsla belə deyil. Bu Qubada da baş verdi, İsmaildə baş verdi. Bu artıq Quba və İsmailli xalqının uğuru idi və yəqin ki, növbəti uğurlarda inşallah davamı olacaq. Regionlarda isə vəziyyət bildiyimiz kimi ağırdır. O gündə Qəbələdə bir qrup insan öz əmək haqqlarını vaxt-vaxtında almadığına görə etirazını bildirlər. Yəni, mən şəxsən baş verən proseslərin spontan olmasına tərəfdarıyam, nəinki təşkil olmasının. Spontan olanda daha yaxşı effektiv olur. İnsanlar öz istədiyini necə və hansı mesajları çatdırdığını daha yaxşı bilirlər. Nəinki təşkilatdan bir şəkildə. Son aksiyadan əvvəl bilirsiniz, müəyyən bir təbliğat getdi. Həm bu sosial şəbəkələrdə də iqtidar və hakimiyyətə yaxın olan media vasitələrində ki, güya biz müxtəlif xarici qurumlara işləyirik və s. və güya bizə pul veriblər o mitingə çıxmaq. Bu hamısı cəfəng fikir deyil. Əslində o insanlar cəsarətsiz və qorxaq insanlardır. Yəni bizə çamur atmaqla özlərini sığortalamaq istəyirlər. Və mən həmən dostlarımıza yəni köhəkləri hər zaman bol olmağı arzu edirəm. Bu prosesləri işıqlandıran jurnalistlərin hamısı əksəriyyəti fədakar, çox ləyaqətli jurnalistlərdir. Mənim onların hər birinə qarşı xüsusi hörmətim və rəğbətim var. Doğrudan çox aksiyanın, ümumiyyətlə proseslərin həmişə episentrində onlar. Çox ağır məqamlarda o, yəni öz həyatlarını təhlükəyə atırlar. Yəni belə deyim, öz peşə fəaliyyətlərini layiqincə, çox ləyaqətlə deyərdim, yerinə yetirirlər. Mən bunu alqışlayıram. Təbii ki, bütün media sferasına aid eləmirəm. Bu daha çox azad mediyaya və həqiqətən də fəal vətəndaş təşəbbüslərini dəstəkləyən və hər zaman fərqi yoxdur irqindən, dinindən, cinsindən, siyasi mənsubiyyətindən asılı olmayan hər bir insanın haqqı pozulursa həmin şəxsin və ya toplumun yanında olan mediyaya eşq olsun deyirəm və mən onlara hər zaman dəstəkləməyə bir vətəndaş kimi hazıram. Ölkədə baş verənlər belə deyim, qapanmış informasiya kimi tək Azərbaycan daxilində saxlanılmır. Yəni bu informasiya yayılır. Bütün dünya Azərbaycanda nə baş verdiyinə xəbərdardır və o da yaxşıdır ki, yəni xüsusilə beynəlxalq hüquq müdafiə təşkilatları, bəzi jurnalistlər, azad media jurnalistləri, hansısa xaricdə işləyirlər, müxtəlif media qurumlarında, onlar da ölkədə baş verənlərə seyirci deyillər. Yəni hər zaman insan haqları və demokratiya ilə bağlı olan bütün prosesləri aktiv şəkildə işıqlandırmaq nail olur.